neçə gün öncə hepatitdən əziyyət çəkən 25 yaşlı gənclə bağlı süjeti izləmişdiniz. Artıq onun dərdinə şərik çıxanlar var, səhhətini nəzarətə götürərək. Bu haber çoktan biz içten proses çekilmiş, bana bir özü verilmiş. Yani axır zamanlar bir özümü biraz narahat hissedirdim, ürək qulanmada, yerine yerdim. Bize dedim, mədəm ağrıyır, çok erkek quruyuram. 25 yaşlı Nizami diş həkiminə girəndən sonra bu belaya yoluxduğunu güman edir. Qəfil onda hepatit B'nin müəyyən edilməsi gəncin həyatını da alt üst etmişdi. Bəli, etmişdi. Artıq Nizami Eyvazovun müalicəsini dövlət öz üzərinə götürüb. Səhiyyə Nazirinin göstərişiyle onu Mərkəzi Neftçilər Xəstəxanasına yerləşdiriblər. Ona göre de Nizaminin hayat eşki parlamağa başlayıb. 2 ay ərzində əməliyyat olunmazsa hayatını itirə biləcəyi deyilən Nizami üçün indi donor axtarılır. Donor tapılan kimi de gəncin tez bir zamanda əməliyyata alınacağı bildirilir. Allah şəfa versin.